Bismillahirrahmanirrahim. Alhamdulillah vahda wa salatu wa salamun ala man la nabi wa da ama ba'd. Salamun aleykum wa rahmatullahi wa barakatuh. Sual verildik ki ümmiyetlə qəbr əzabı haqqdır. Ümmiyetlə qəbr əzabı əlbəttə haqqdır. Dəlil Quran, sünnə və müsəlmanların icması. Yəni bütün hamısı alimlər hamı icma elib ki, qəbr əzabı haqqdır qəbr əzabı var. Qəbr əzabı, yəni diildəndə, yəni insan öləndən ta qiyamətəcən olan müddət qeyd olunur. Ona deyirlər şəriət terminindən desək, şey. ona deyilir bərzəx həyatı. Bərzəx həyatı insan öləndən ta qiyamətəcən bu ara bərzəx sayılır. Ola bilər çox vaxt düzdür, insan basdırılır. Amma ola bilsin basdırılmasın. Ola bilsin məsələn batsın. Allah bilsin, yansın. Sadəcə qəbr əzabı ümumən deyirlər. Ümumən. Əsas odur ki, insan öldü, insan öldü, ona başqa həyat artıq başlayır. Ta qiyamətəcən. E, Və e, qəbr əzabı elhamdülillah Quranda neçə yerdədir. Birinci Qurandan başlayaq. Quranda aydın ayələrdən biri Gafir surəsi 46-cı ayədir. Allah Subhanahu taala buyurur ki, Ənnaru yu'raduna 'alayha ghaduban wa 'ashiya. Fayawma taqumus sa'a adkhilu ala fir'awna ashadda al'azaab. Qafir surəsi 46-cı aya. Bu ayədə Allah subhanahu təala firona təbə olan, firona inanan, ona təqlid edən, ona bağlı olanlar barədə xəbər verir ki, onlara əzab olur. Yəni bu əzab qiyamətdən qabaqdır eləmi? ki qiyamətdən qabaq, yəni bərzaxtdadır. Öləndən sonra o, söhbət gedir. Qiyamət ələm yoxduram. Qiyamətdən qabaq gedir söhbət, yəni qəbr azabından. Hə. Allah təala buyurur ki, firon təbə olanlar, kafillər onlara 2 vaxta əzab olur. Qiyamət olancan. O hansı vaxtlardır? An naru yuradun aleha. Quduvan. Quduv arab dilində sübtdən duha vaxtına qazan bir vaxtdır. Sübt vaxtından duha vaxtıncayaq bir vaxtı, yəni gün ortayacaq. Gün ortadan qabaq duha halı deyilir arab dilində o vaxtda. E, deməli, o vaxt bir əzab görürlər. Quduvan va ashiya. Ashiyə də yəni əsirdən sonra ta gün batana can kim batanacan. Bu vaxtları əzab olur. Ölənlərə, çarfillərə. Və sonra Allah Taala buyurur ki: "Layoma taqumus saah", və qiyamət qopanda isə. Qiyamət qopanda. Deməli bu qiyamətdən qabaqdır. Açığa dəlildir qəbrəz abuna. "Layoma taqumus saah", "Adkhulu a'rafidun 'ashad al-azab". O vaxt ki, artıq qiyamət olacaq. Onlara deyəcəklər, "Firona tabo olanlara, çal onlar cəhnnəmə və şiddətli əzaba." Bu açıq-aydın e, ayələrdən biridir, hansı ki, e, deməli, qəber əzabına kim əgər dəlil istəyirsə Quran-ı Kərimdən. Bu dəlillərin hərən birincisidir. Ghafir surəsi 46-cı ayə. Vəsəlamu aleykum və rəhmetullah və bərəkətu.